Salam hər vaxtı olsun. Əziz kanalımızın izləyiciləri. Sizə bu gün yeni bir mənzil təklif göstərirəm. Hal-hazırda mənzilimizin giriş hissəsindəyik. Giriş hissəsi istipoldan ibarətdir. Sanitar qovşağı da istipoldur. Mənzilimiz çox gözəl təmir olunub. Bahalı qapılar və avoylar sesini vurulub. Qum müxəttir çəkilib. Qeyd edim ki, mənzilimiz qubcalı mənzildir. Bura mənzilimizin qonaq otağıdır. Gördüyünüz kimi kom müxətləri çəkilib. Belə bir gözəl qonaq otağı var. Həqiqətən də çox gözəl təmir olunub. 55 kvadratdan ibarətdir sahəsi. İki otağa düzəlib. Mənzilimiz yerləşir Prospekt yolunun kənarında. Avtopark yaşayış kompleksi ilə üzbəüz yaxınlığında gözəl parkı da var. Bütün marşrutlar binanın qarşısından keçir. Bura mənzilimizin mətbəxidir. Mətbəxdən və yataq otağından balkona çıxışı var. Belə bir balkonu var. Balkon da qeyd etdiyim kimi istipoldur. Sanitar qovşağı da istipoldur. Balkonu da gördüyünüz kimi qəşəng səliqəli şəkildə yığılıb. Yerinə mərmər granit döşənilib. Ümumilikdə qeyd etdiyim kimi 55 kvadratdır. 55 kvadrat. İki otağa düzəlib. Həqiqətən də zövqlü təmir olunub. Bir daha buradan geniş şəkildə çəkib göstərib. Gözəl tavan işləmələri var. Və keçək yataq otağımıza. Bura mənzilimizin yataq otağıdır. Belə bir yataq otağı var. Yataq otağı da gördüyünüz kimi geniş, işıqlı. Qazı suyu işığı daim edir. Sənəd kopca 24 saat lift işləyir. 2 lifti var. Biri yük lifti, biri də sərnişin lifti. Yəni, ikisi də işləş vəziyyətdədir. Binamız çox səliqəli, yeni tikili binadır. Yəni, ipotekaya da yararlı mənzildir. Yəni, dövlət kimi ipotekası ayırsa, o adam, yəni, bu evi ipoteka yolu ilə, bank yolu ilə götürə bilər. Və sizim sanitar qovşağımız yerləşir. Patolog basma tavanla yığılıb gördüyünüz kimi. Qiymət 54 min manatdır. Real alıcılara zor indirim olacaq. Əlavə mənzillə bağlı nə sualınız olsa, linkdə əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub ətraflı məlumat alıb, gəlin mənzilimizə baxa bilərsiniz. Digər yeni videolarımızdan xəbərdar olmaq üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın. Bugünə bu qədər, sağ olun.